Saatında Çel Sultanlı Pamuk'un zavodunun direktörü Kısmet Ali Mirzayev 10 yıl evvel Sarcalar Pamuk zavodunda kiminse cibin güdürdü. Saatlı rayon sakini Surxay Cahangirov, rayonun keçmiş icra başçısı Siracəddin Cabbarov və Əl Sultanlı kəndində olan Pamuk zavodunun direktoru Qismət Əli Mirzəyevin korrupsiya əməllərindən, eləcə də onların cəzasız qalmasından şikayətçidir. Ətraflı şikayətçinin özündən eşidək. Saatlıdan Qaynarxəd.az saytının bölgə müxbiri Surxay Cahangirov. Bugün demək olar ki, Saatlı əhalisinin böyük əksəriyyəti maddi çətin vəziyyətdə yaşayırlar. Bu da Saatlının cəzasız qalan korrupsiya kralı, bugünkü korrupsiyonerlərin hesabınadır. Sazəddin Cabbarov Saatlıda, İlham Qüliyev, Yusufəli İskəndarov, bugün də Saatlıdakı Əl Sultanlı Pambıq Zavodunun direktoru Qismət Əli Mirzəyev milyonlarla dövlətə ziyan vurub. Adın çəkdiyim korrupsiyonerlərin hamısı bugün cəzasız qalır. Demək olar ki, Saatlı əhalisi bəlkə də bir şadıman Saatlının korrupsiyonerləri haqqında məktublar yazdı. Korrupsiyanın nümayəndələri gəldi, qurşaqatçılarını alıb getdilər. Bütün Saatlı əhalisinin 90%-nin fikridir ki, Sacəddin Cabbarov nəinki Sabirabada icra kimi getməli idi, o qəti şəkildə həbs olunmalı idi, cəzasız qaldı. Həmin bunun nəticəsində də bugün Saatlı əhalisi çox maddi çətin vəziyyətdə yaşayır və Saatlıdakı Əl Sultanlı Pambıq zavodunun direktoru Qismət Əli Mirzəyev 10 il əvvəl Sarcalar Pambıq zavodunda kiminsə cibin güdürdü. İşlədiyi 10 il ərzində demək olar ki, vaxt ilə bir manat olmayan Qismət Əli Sarcalar qəsəbəsini, Saatlıdakı Sarcalar qəsəbəsini bəzədi. Dəyəri milyonlara bərabər Komfort Şadlıq Sarayı, meyvə salonları, başqa mağazalardı. Zavodda paylar yığan ərazidə o pambığa çəkin artırmaq üçün qoşulan kəsəklər orada bastırılırdı. Əkbərov Təbriz Mıxtarəlioğlu məşğul olurdu və həmin hesaba da gizlətmə yolu ilə bu il onun 600 min manat pambıq əskiyi çıxıb. Nəinki 600 min manat. Ondan soruşan yoxdur ki, Sarcalar qəsəbəsindəki çox sayılı obyektləri hansı pulla bəzəmsən. Qudası Sabir Bədəlovla cinayət əlaqəsinə girib Sarcaları bəzəmişdir. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.